Açıq qurultay qurultayın başlanğıcında əvvəlcədən seçilmiş bir namizəd olmayanda baş tutur. Müasir dövrdə açıq qurultaylar nisbətən nadir olsa da, Amerika tarixinin böyük bir hissəsi boyunca siyasi partiyalar prezidentliyə namizədləri açıq qurultay yolu ilə seçirdilər. 1900-cü illərin əvvəlində ştatların nominasiya üçün səsvermə təşkil etdikləri primary sisteminin təqdim olması ilə partiyaların namizədlərini seçmək yolu dəyişməyə başladı. Ancaq əsrin ilk yarısında primerizlər əhmiyyət baxımından qurultaylardan sonra ikinci yerdə gəlirdi. Siyasi liderlər primerizlərdən mümkün namizədlərin potensialını yoxlamaq üçün istifadə edirdilər, amma namizədlər hələ də qurultayda müəyyən olunurdu. Partiyaların qurultay sisteminə ən böyük dəyişiklik 1968-ci ildə Şikagoda keçirilən Demokratlar Partiyasının qurultayında edildi. Qurultay liderləri müharibə əleyhdarı namizəd olan Eugene McCarthy-nin primerizlərdə daha çox səs qazanmasına rəğmən Hubert Humphrey-ni nominasiya etdilər. Bu seçim qurultaydan kənarda etirazlara və zorakılığa, zalda isə siyasi qarışıqlığa səbəb oldu. Növbəti illərdə hər iki partiya qurultay nümayəndələrinin əksəriyyətinin ilkin seçki nəticələrinə sadiq olmasını təmin etmək üçün islahatlara başladı. 2006-cı il seçkisində bir çox superdeleqat, yəni partiya lideri olan sərbəst delegatlar Hillary Clinton'a erkən dəstəklərini elan edərək nominasiya prosesinə Bernie Sanders'in əleyhinə təsir göstərməyə çalışdıqlarına dair təsəvvür yaradandan sonra demokratlar qaydalarını yenidən dəyişdi. 2020-ci il seçkisindən başlayaraq səsvermənin nəticəsinə dair şübhə olmadığı hallar istisna olmaqla superdeleqatların qurultaydakı ilk səsvermədə səsvermələrinə icazə verilmir. ABŞ Konstitusiyasında partiyalar və onların nominasiya prosesləri qeyd olunmayıb. Ancaq Ali Məhkəmə Konstitusiya 1-ci düzəlişin toplaşmaq azadlığı bəndinin siyasi partiyaları əhatə etdiyini tanıyıb. İllər ərzində məhkəmələr siyasi partiyalara necə fəaliyyət göstərmələrlə bağlı geniş azadlıqlar verib. Təxminən 4000 demokratik delegatın siyasi partiyaları ilə sıx əlaqələri var. Onlar arasında yerli partiya işçiləri, həmkarlar ittifaqı işçiləri, dövlət məmurları və ianətçilər ola bilər. Seçkilər prezidentliyə namizədlərə ayrılan delegatlara səs versə də, delegatlar özlər primary səs verməsindən həftələr və hətta aylar sonra seçilir. Seçki mübahisəli olmayanda delegatların kimlikləri adi seçkiləri maraqlandırmır. Delegatlar qurultayda rəsmi olaraq partiyanın prezidentliyə namizədini nominasiya edirlər. Bununla belə mübahisəli seçki olanda delegatların istənilən namizədi dəstəkləmək azadlıqları olduğu üçün onlar böyük əhəmiyyət kəsb edə bilər. Vədli delegatlar delegatların əksəriyyətini, təxminən 85%-ni təşkil edir və onlar seçicilərin səs verdiyi namizədi dəstəkləməyə vəd ediblər. Ancaq belə bir namizəd olmadığı halda vədli delegatlar istənilən namizədi dəstəkləyə bilərlər. Demokratlar Partiyasının liderləri və seçilmiş rəsmləri olan superdeleqatlar mübahisəli seçkilərdə ilk səsvermədə səs verə bilməzlər, amma sonrakı səsvermələrdə istədikləri namizədə səs verə bilərlər. Tarix göstərir ki, mübahisəli qurultaylarda qalib gələn namizədlər Ağ Ev uğrunda mübarizədə qalib gəlməkdə çətinlik çəkirlər. Pew Araşdırma Mərkəzinin apardığı tədqiqatın nəticəsi onu göstərir ki, 1868-ci ildən bəri keçirilən demokratlar və respublikaçıların 60 qurultayında 18 namizəd bir neçə səs vermədən sonra nominasiyanı qazanıb. Onlardan yalnız 7-si, 40%-dən azı prezident seçilib.